Salam əziz 5-ci lər, 5-ci Beşinci sinif riyazət dərsinə izahlara davam edirik. Mövzumuz bu bölmə üzrə 2-ci fəsil məxrəcləri bərabər olan kəsrlərin toplanması. Məxrəcləri bərabər olan kəsrləri necə toplayırıq? Bu gün bunu öyrənmiş olarıq. Bildirim ki, məxrəcləri bərabər olan kəsrləri toplayarkən məxrəclərlə işimiz olmur. Məxrəc olduğu kimi qalır. Sürətlər toplanır və cəmin sürətində yazılır. Yəni topladıq ədədləri, kəsrləri topladıq, cəmi almaq üçün məxrəci olduğu kimi saxlayırıq, məxrəcə yazırıq, cəmi məxrəcinə yazırıq. Sürətə isə nə edirik? O sürətlərin cəmini yazmış oluruq. Məsələn deyək ki, yazıb ki 7/2 + 7/1 + məsələn deyək ki 7/3 bərabərdir. Məxrəc olduğu kimi qalacaq. 7-ni olduğu kimi saxlayırıq. Sürətləri topluyuruq. Yəni cəmdə sürətlər, cəmi almaq üçün 2 üstə gəl 1 üstə gəl 3. Bu da bərabərdir. Yəni altdə yazıram yer olmadığına görə. 7 məxrəc qaldı. 2 üstə gəl 1 üstə gəl 3-nə səriyəcək 670 olacaq. 7 də 6-ya bərabər oldu. Və buna görə də Birə bir qayda yazılıb ki, yəni bu qaydanı da bir də oxuyaq ki, məxrəcləri bərabər olan kəsrləri toplamaq üçün sürətləri toplayıb cəmin sürətində yazmaq, məxrəci isə olduğu kimi saxlamaq lazımdır. Az öncə dediyim, yəni biraz da başqa bir şəkildə desə biz aydınlıq gətirdiki, yəni məxrəc kəsrləri topladıq, cəmin məxrəcində elə məxrəcin özünü yazırıq. Məxrəcləri eyni olan, kəs bərabər olan kəsrlərdən söhbət gedir. Sürətə isə sürətlərin cəmi yazılacaq. Sürətləri cəmləyib cəmə yazmış oluruq. Bir iki nümunə də göstərib, yəni bunu isbat etmək üçün yeni məsələmizə deyək ki, bir düzbucaqlı 3 bərabər hissəyə bölünüb 1/3, burada da 1/3 və bunların cəmi nəçə eləyəcək? 2 hissəni təşkil edir ki, həqiqətən də 3/2-yə bərabər olmuş oldu. Və ya digər şəkildə bir düzbucaqlı 7 bərabər hissəyə bölünüb biri sarıdadır, 2 hissəsi ə e, cəhra idi. 3 üstəsi də neçə ol, e, nədir? yaşıldı və bunların cəmi burada şəkildə də görürük ki, 6 hissəni, yəni 7-də 6-sını göstərmiş olur ki, və burada da topladıqda həqiqətən də 7 -də, 6 cavabını almış olub. Və e, bunu da deyək ki, kəsrləri topladıqda vahid e, alınə bilər. Yəni cəmində vahid alınə bilər. Necə vahid alınə bilər? Yəni e, sürətləri topladıq, məxrəcə bərabər oldu. Sürəti məxrəcinə bərabər olan kəsir 1-ə, vahidə bərabərdir. Yəni bunu daha öncədən də bilirdik ki, bunun üçün də nümunə 5/2 ilə 5/3-ü toplayıb ayı 5/5. 5-i 5-ə böləndə nə şey edir? 1 eləyir. Yəni vahidə bərabər olmuş oldu. Keçirək çalışmaların izahına. Çalışmalarda yazır ki, birinci sınaqmada ədəd oxu üzərində modelləşdirilmiş toplama əməlinini yazın. Ədəd oxu üzərində modelləşdirilmiş toplama əməli var. Necə? Yəni e İç öncə iki hissəni burada göstərib ki, 9 da 2, yəni 9 bərabər hissəyə bölünüb 0-dan 9 1-ə qədər 9 bərabər hissə. 9 da 2 ilə digər tərəfdəki, yəni 9 da 5-in cəmi nəcisə verib, əlbəttə ki, 9 da 7-ni vermiş olub. Biz bunu kəsr şəklində, yəni toplama əməli kəsr ədədlərini toplama əməli ilə yazmış olsaq, hərçəki 9 da 2 + 9 da 5 bərabərdir. Kəsr xəttini çəkdik, məxrəc olduğu kimi qaldı. 2 sürətləri toplayırıq. 2 ilə 5-i toplayırıq. Bu da bərabərdir. Nəcis eləyəcəksik? 9-da 7 cavabını almış oluruq. Əla. Keçiriş növbəti. 2-ci e, tapşırığa yazılır ki, sarı və mavi hissələrə uyğun kəsrləri yazın və cəmini tapın. Əla. Sarı bir ağ hissə var. Sarı bir də mavi hissə var. Nini liç biz sarı hissəyə görə kəsri yazmış olsaq, birincisini yazaq. Sarı hissəyə görə deyir ki, 6-da neçəsidir? 6 hissəyə bölünüb 2-si. 2 i̇ki dənə sarı var, 6-da 2. Digər tərəfdə neçədir? 6-dan 3-ü mavidir. 6-da 3-ü. Və bunları toplasaq, yəni cəmi tapmaq istəsə, deyir ki, 6 məxrəc olduğu kimi qalır. 2 + 3 = neçə eləcək? 6-da 5 ikincisini yaz, e, ikincisini yazırıq. Sarı hissəyə görə yazırıq. Neçə hissə sarıdır? 9-dan 3-ü. Digər tərəfdə necəsi mavidir? 9-da 4-ü. Toplasaq bunları bərabərdir. Məxrəc olduğu kimi qalacaq 9. Sürətləri topluyuq. 3 + 4. Bu da bərabərdir. Nə isə edəcək? 9-da 7. Və üçüncüsünü yazırıq. <coughs> Sarı 4 hissədən 3-ü sarıdır yazırıq. 4-də 3-ü sarıdır. Nəcəsi mavidir? 4-də 1-i də mavidir. Toplasaq bunları bərabərdir. Nəcə itmiş olacaq? 4 olduğu kimi qalır. 3 + 1. Bu da bərabərdir. 4-də 4 olacaq ki, 4-ü də 4-ə bölsək 1-ə bərabər olmuş olacaq. Bu qədər yazdık. Yəni bu arada yazdığım yazma sağda olar. Əslində bunun göstəriş üçün yazmış oluram ki, yəni bir qədər e, istəsəniz yazmayın da bilərsiz. Bunu da çatdırım ki, nəzərinizə yazmağı çox da önəmli deyil. 3-ə baxırıq. 3-də yazır ki, cəmi tapın. 1-ci və 4-cü misalları ədəd oxu üzərində modelləşdirin. Ədəd oxu üzərində göstərin deyir. 1-ci və 4-cünü əla göstərmiş olaraq İç öncə cəmi tapmaq üçün toplayırıq. Deyirik ki 7-də 5 üstəcə 7-də 1 bərabərdir. Bir başa yazıram. Məhrəc olduğu kimi qalacaq 7. 5-in üstə 1 gələndə 6. 76. Bunu neynəyərik? Ədəd oxu üzərində göstərməyimizi istəyir. Ədəd oxu üzərində göstəririk. Bura 0 nöqtəsi olsun. Bunu neynəyərik? Məhrəc 7-dirsə 7, 7 vər 1 2 3 4 5 6 7. Burda yazdıq 1. 7 bərabər hissəyə bölündük. 7də 5-i. 1 2 3 4 5. Bax burdan bura qədər bu oldu 7də 5. Bura nədir? Bu 1 hissə də olacaq nəcə? 7də 1. Və bunların cəmi neçəni vermiş olacaq? 7də 6 ədəd oxu üzərindən modelləşdirdik. Birincisi tutandır, ikincisi. İkincini istəmir. Bir də dördüncülünü modelləşdirmiş olarıq ki. Gəlsə ikincisi, ikincidə nə yazır? <coughs> bu birincisi idi. 2. Yazır ki 9 da 2, 9 da 2 + 9 da 3 = bərabərdir. Məxrəc olduğu kimi qalacaq. 2 üstdə 3 gəldə 5. Üçüncüsünü yazırıq. 8 üçüncüsin yazmıyam, üçüncüsin siz yazarsınız. Mən dördüncüsünü də yazım. <coughs> Yazıb ki 5də 3 üstəcə 5də 2. Bərabərdir. Məxrəc 5 qaldı, 3 üstəcə gəldə 5. Bu da bərabər neçə edəcək? 5 1.7 olacaq. Hədad oxu üzərində göstərək, tamam. Göstəririk. Hədad oxu çəkdik. Bu oldu 0.1 2 3 4 5. Tamam. 5 isə bura 1 2 3 4 5. Burada oldu 1. 5/3-ü. 3 sənə burda göstərdik. Bu oldu 5/3. Digər tərəfdə də bu da oldu nə isə 5/2 v bunların ümmi cəmi nə şey olacaq 5də biraz çox yaxın yazmışam Tamam 5də 5 beş. bu da bərabərdir nə şey edəcək 1.70 oldu Zaten burada 1ə bərabər olduğunu görürük buranda silək davam edəyək, digərlərində özünüz yazarsınız. Növbəti çalışma 4-də görək nə yazır. Yazır ki, bir tortun xəmirinə 1/5 stəkan, kreminə 5/3 stəkan, üzərinə bəzəmək üçün isə 5/2 stəkan şəkər tozu işlədildi. Torta işlədilən şəkər tozu 1 stəkandan çoxdur yoxsa azdır? 1 stəkan 5 bərabər hissəyə bölünür. Əgərçi vaxt diqqətli olaq. Bu 5 hissənin sürətdə də 5-ə bərabər və ya 5-dən kiçik olarsa, bu bir stəkana bərabər və ya bir stəkandan az olar. Əgər sürətdəki o hissələrin sayı 5-dən çox olarsa, yəni sürət məxrəcdən böyük olarsa, onda deməli bir stəkandan çox olacaq. Bir tam stəkan və ə, digəri olacaq. Bunu onsu da qarışıq ədədə çevirmiş oluruq. Bir tam stəkan olacaq, bir də hansısa bir hissə digər stəkanla hansısa birisə. Bunun üçün neyin edirik? Topuyuruq. Deyir ki, 1/5 nə idi? E, xəmirinə istifadə olundu. Üstə gəl 5/3 kreminə istifadə olundu. Üstə gəl 5/2 də üzərinə ə, üzərini bəzətmək üçün. Bərabər demə yer olmadığına görə burdan yazıram. 5 olduğu kimi qaldı, 1 3^3^2. Bu da bərabərdir 5/6.70 ocaq. Nə oldu? Az önə dediyimiz kimi sürət böyük oldu. Və bunu da deyir ki, 5/6 nəyə bərabərdir? 1 tam stəcan bir də digər stəkanın 5 hissəsindən biri. Yəni ki, 6-nı böldük 5-ə. Natamam qismət 1 tam stəcan, bir də digər stəkanın 1/5 hissəsi ə qədər şəkər tozu lazımdır. Bu da nə oldu? Tam hissə varsa <coughs> və tam hissədən əlavə də varsa, deməli nə olacaq? 1 stəkan şəkər tozundan çox olmuş oldu. Əgər ki 5/5 beş olsaydı 1 stəkan olardı. Bundan çox deyil. E, amma sürət məxrəcdən böyüksə, deməli 1 1 tamdan böyük olmuş oldu. Cavab yazarsınız ki, e, çoxdur. Yəni 1 stəkandan çoxdur. N-də, N-də 5-də yazır ki, N-in hansı qiymətində bərabərlik doğru olar? <coughs> Bərabərliyin doğru olması. Yazıb ki, 7-də 4 üstəcə 7-də N = 7-də 6. N bərabərdi nəçə olmalıdır? N bərabərdi 4-ün üzərinə neçə gələndə 6 eləyir? Əlbəttə ki, 2. N = 2. Digərində baxırıq. Yazıb ki 5də n üstəgəl 5də 3 bərabərdir 5də 4. Burda n nəyə bərabər olacaq? N neçəni üstə 3-də 4 eləyir? n = 1. Belə sonundsa yazıb ki 11də n üstəgəl 11də 5 bərabərdir 11də 9. Burda n nəyə bərabərdir? Neçənin üstünə 5 gəldiyində 9 eləyir 4-ə. Buransilə. Hə tamam eləyirik 6 nömrəli çalışma. Yazır ki, 5A sinifi şagirdlərinin 7-də 3 hissəsi layihə işini yalnız kompüterdə. 7-nin 2 hissəsi yalnız əllə yazdı. Qalan şagirdlər layihə işini həm kompüterdə, həm də əllə yazdılar. Layihə işini yalnız kompüterdə və yalnız əllə yazısı şəklində yerinə yetirənlərin sayı birlikdə 20 nəfərdir. Hər işi və ə, vasitədən istifadə edənlərin sayı neçə nəfərdir? <coughs> Əla. Deməli, ə, biz bilirik ki, layihə işini yalnız y komp yazaq kompüterdə yalnız əllə y -l, l l ə yazaq və ıı, qalanı, yəni ki, onlar da nədir? Həm kompüterdə, həm də ki əlinə, yəni eşinin yalnız kompüterə həm əl həm əllə, həm də kompüterdə yazaq h yazaq burada əl və komp. Tamam. Biz bilirik ki, yalnız kompüterdə yazanlar hansı hissəni təşkil edir? 7də 3-ünü. 7/3 hissəsini. Yalnız əllə yazanlar bu da oldu 7də neçə? 2-si. Əla. Biz bilirik ki, bu 7də 2 ilə 7/3-ün cəmi neçə nəfərdir? 20 nəfərdir. 20 nəfər. O zaman gürək bu 7/2-nin 7/3-ün cəmi hansı hissəni təşkil edir? Neynidirik? 7-də 3-nə 7-də 2-ni toplayırıq. Bu da bərabərdir 7-də 5/70 olar. 7/5 hissə 7də 5 hissəsi 20 nəfər olan ədədi tapmaq üçün hissəsinə görə ədədi tapırıq. Hissəsinə görə ədədi necə tapırdıq? Deyirik ki, məsələn ki, belə deyək, ya hissə göstərmiş ədədi kəsrin sürətinə bölüb məxrəcinə vurarıq, ya da ki, məsələn, başqa bir şəkildə, məsələn, 7də 5 burada hissə 20-dirsə, onda nəyin neçəsinin 20-sidir? Bu da deyirik ki, 5i əşə 20 yazmışıqsa bərabər 20 yazmışıqsa digər şəkildə də 5i əlbəttə 4-ə vururuq 7dir. 28-də neçə olacaq? 20 olacaq. Deməli bütün uşaqlar, yəni 28 uşaqdır ki, onun 20-si yalnız kompüter və yalnız əllə yazıb. Qalanları isə həm əllə, həm də kompüterlə yazıb ki, qalanların nə qədər olmuş olacaq? 28 şagirddən çıxarıq 20-ni bərabər neçə irəmiş olacaq? 870 olacaq. Bu bir variant. Yəni bu variantdan Ona xatırlatdım sadə, bununla yazmağa ehtiyac yoxdur. İşin versiyası bu idi. Digəri necədir? Biz deyirik ki, hissə göstərmiş ədədi kəsrin sürətinə bölüb məxrəcinə vursaq tamı taparıq. Yəni bütün hamısını, bütün şagitləri tapmış olar. Ona görə də 20-ni hissə göstərmiş, hissəsi göstərmiş ədəd 20-ni bölürük kəsrin sürətinə, sürəti necədir? 5-ə vururuq məxrəcə 7-yə bərabərdir. 20-ni 5-ə bölsək əriyəcək. 4 4-ü 7-yə bolsaq, ərcə necə isə 20. Deməli tapdıq ki, bütün şagirdlər, yəni ə, hamısı da bütün yazaq. Bunun üçün nə yazaq? Ə, hamısı yazaq yəbətə, əslində şərt qoyub neçə şagird var sinifdə? 5A sinifində neçə şagird var deyə yazsaq, 5A sinifində neçə şagird var yazsaq, bunu bucurlu taparıq. Yəni şərt qoyub tapırsız. Tapdıq 28 şagirddir. Bundan 20-si əşy yalnız kompüter və yalnız əllənsə həm əllən həm kompüterlə neçə nəfər olmuş olacaq? O zaman ikinci suala cavab tapmış olar və burada bilmədiyimiz suala cavab tapaırıq ki, həm əlinə və həm kompüterlə və hər iki vasitədən istifadə edənlərin sayı neçə nəfərdir? Gəl bu bucuq yazırıq. Bu sualı yazdık. 28-dən çıxırıq 20-ni, bərabərdir 8 şagird. Hər iki vasitədən istifadə Edib bu qədər. Bu sonuncu oldu növbəti dərsimiz qarşı qədərlərin toplanmasıdır. Görüşərik. Bəyənməyi və dəstək olmağı, abunə olmağı unutmayın. Hələlik -həl -həl, sağ olun.